Xəbər verdiyimiz kimi bloqer Günay Mehdiyeva keçmiş həyat yoldaşı Fərdi Əliyev tərəfindən şantaj edildiyini açıqlayıb. Axşam Azərbaycan məlumatına görə hazırda hərbi xidmətdə olan Fərdi Günay'ın iddialarına cavab verib. O bildirib ki, bloqerin onunla bağlı iddiaları yalandır. Günayı sevərək evlənmişəm, çox barışıb ayrılmışıq. Ailəmizi dağıtmamaq üçün çox şəitdik. Şey Bunun isə bu sonuncusu idi. Gördük olmuş, səbəblərdən biri də TikTok və Instagramdır. Küya nəsə paylaşmışam. Heç nə paylaşmamışam. Belə söhbət daxilində olduğum üçün özümdən utanıram. Əksinə mən əskerlikdə o ola ola mənim şəxsi videolarım paylaşılıb. Xəyanətə də görə ayrılmamışam. Heç kimisəf çıxartmaq istəmirəm. Kimlə yazırmaq maraqlı deyil. Xidmətdəyəm, vətənimi, qızımı qoruyuram. Mən şəhərdə nə xidmət, nə kəyf edirəm. Düşmənlə sərhəddəyəm. Qeyd etdik ki, "Günay onu çox sevimişəm" deyə hər dəfə bağışlamışam. Hər şeyi görmüşəm, dalaşmışam, demişəm, amma ayrılacağam demişəm eitməmişəm. Mənim şəkillərimi, nömrələrimi yayırım, məni şantaj edir açıqlamasını vermişdi.